Bakı, Sumqayıt və Abşeron qeydiyyatında olan bütün pensiyacılara pensiyalar artımlarla birgə ödənilib. Pravda.az xəbər verir ki, bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi, İctimaiyyət Əlaqələr və Kommunikasiya Şöbəsinin müdiri Fazil Talıbov deyib. O qeyd edib ki, vətəndaşlar artıq pensiyalarını ala bilərlər. Pensiyalar yanvar ayının artımı da əlavə olmaqla ödənilib. Digər şəhər və rayonlar üzrə pensiyalar hər ay olduğu kimi qrafika uyğun olaraq ödənəcək. Qeyd edək ki, Prezident İlham Əliyevin 6 fevral 2020-ci il tarixli sərəncamı ilə 2020-ci ilin 1 yanvar tarixinə 2019-cu il üzrə Dövlət Statistika Komitəsi tərəfindən müəyyən edilən orta aylıq nominal əmək haqqının illik artım tempına uyğun olaraq bütün növ əmək pensiyalarının sığorta hissəsi indeksləşdirilərək 16,6% artırılıb. Azərbaycanda saxta ünvanlı sosial yardım almaq üçün yeni qanunsuz üsuldan istifadə edilir. Fed.az xəbər verir ki, bu barədə fevralın 6-sında keçirilən mətbuat konferansında Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev bildirib. Sahil Babayevin sözlərinə görə, bəzi işbazlar digər şəxslərə qanunsuz olaraq sosial yardım almaq üçün yeni üsuldan istifadə edir. Belələrin müəssisə yaradaraq işçiləri kütləvi şəkildə işə qəbul edib, bir neçə gündən sonra onları işdən azad edirlər. Çox təəssüf ki, bu sahədə müəyyən vasitəçi insanlar meydana çıxıb. Onlar saxta deyil, virtual şirkətlər yaradaraq insanları ora işə götürmüş kimi göstərir, onların adlarından ünvanlı yardım üçün müraciətlər edirlər. Bir neçə belə sahibkar və şirkətlər aşkar etmişik. Elə sahibkar var ki, 170 işçi işə götürüb, onların 170-i də ünvanlı yardım üçün müraciət edir və müraciətdən 10 gün sonra onların əmək müqavilələri ləğv edilir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən bildiriblər ki, bəzi işbazlar belə üsuldan bir qədər əvvəl istifadə etməyə başlayıblar. Fırıldağın kökündə ünvanlı yardım almaq üçün müəyyən edilmiş tələblər dayanır. Qaydalara görə ünvanlı yardım üçün müraciət edən şəxs ya iş tapa bilmədiyini əsaslandırmalı, ya da haradasa çalışmalıdır. Virtual şirkət də işin bu tərəfini həll edir. Belə ki, ünvanlı yardım almaq istəyənlər bu şirkətə işə qəbul edilir. Onlarla minimum maaşla əmək müqaviləsi bağlanılır və əmək müqaviləsi Nazirliyin elektron sisteminə yerləşdirilir. Dərhal da Nazirliyə ünvanlı yardım üçün müraciət edilir. Burada maraqlı məqam istənilən ünvanlı yardımın məbləği ilə bağlıdır. Məsələ bundadır ki, bir qədər əvvəl ünvanlı yardım üçün ehtiyac meyarı 143 manatdan 160 manata qaldırılıb. Yəni, aylıq gəliri 160 manatdan az olan şəxsə yardım düşür. 4 nəfərdən ibarət ailə üçün bu məbləğ 640 manat, 5 nəfərlik ailədə 800 manatdır. Yəni, həmin ailələrin minimum gəliri bu qədər olmalıdır. İşə düzələn şəxs 5 nəfərlik ailəsi varsa, bu ailənin aylıq gəliri 800 manata çatmalıdır. Bu məbləğin 250 manatı həmin şəxsə yalançı iş yerindən yazılan məbləğdir. Qalır 550 manat. Məhz bu məbləğ ünvanlı yardım kimi istənilir. Sənədlər qaydasında olduğuna görə belə şəxslərə ünvanlı yardım təyin edilir. Təsdiq alınan kimi bir neçə gün sonra həmin şəxs işdən azad edilir və ayda 550 manat ünvanlı yardım almağa başlayır. Nazirlikdən Fed.az-a bildirilib ki, ünvanlı yardım almaq üçün belə üsuldan istifadə olunması monitoring zamanı aşkar edilib. Nazirliyin elektron sistemində aparılan monitoring zamanı məlum olub ki, bir şirkətin 170 işçisi bir gündən işdən azad edilib. Halbuki onlarla müqavilə bir neçə gün əvvəl bağlanmışdı. Araşdırma da onu göstərib ki, həmin şirkətin bütün işçiləri ünvanlı yardım alıb. Nəticədə fırıldağın üstü açılıb. Nazirlikdən verilən məlumata görə, İndiyədək 8000-ə yaxın şəxsin qanunsuz saxta ünvanlı yardım aldığı aşkar edilib və belə hallarla bağlı tədbirlər görülür. On yaşlı Nərmin üçün alınacaq bütün hədiyələr indi onun evinə yox, məzarı üstə gətirilir. Baku WS xəbər verir ki, onun üçün müxtəlif insanlar, qohumları, yaxınlar, tanıyanlar, tanımayanlar onun üçün aldıqları hədiyələri uyduğu məzar üstə qoyurlar. Tovuz rayonunun Dondar Quşçu kəndində öldürülən Nərmin Quliyeva cinayəti ilə bağlı anası Aynura İsmailova Space TV-yə bildirib ki, həmin gün qəbirsanlıqda Murad və İlkin olub. Orada Nazim, İlkin və Murad olub. Məni yandıran odur ki, mənim balamı haradan bildin ki, orada uşaq yanır. Bundan yarım saat qabaq yoldaşım oradan keçib. O keçən vaxt həmin yerdə heç nə olmayıb. Həmin gün qəbirsanlıqda Murad və İlkin hərlənirmişlər. Bastıra bilmədilər, yandırdılar. Məni analar yaxşı başa düşər. Mən də bir valideynəm.
Mənim uşağımı neçə gün apardın, zülm verdin, əziyyət verdin, niyə yandırdın, qoymadın ki, o gözəlliyi özü ilə gətirsin mənim balam. Nərminin atası Şərif Quliyev isə Altaydan heç bir şübhəsinin olmadığını deyib. Mənim Altayla heç bir mübahisəm yoxdur. Bu gün də onunla münasibətimiz yaxşıdır. Mənim Altaydan şübhəm yoxdur. Dövlət qulluğuna qəbul qaydalarına dəyişiklik ediləcək. Yüksəliş müsabiqəsinin qalibləri dövlət qulluğuna imtahansız qəbul olunacaqlar. Report xəbər verir ki, bunu müsabiqə ilə bağlı yaradılan işçi qrupunun rəhbəri Fərhad Acıyev deyib. O bildirib ki, yüksəliş müsabiqəsinin hər bir qalibinə ayrılacaq 20 min manat qrantın, 10 min manatı mütləq müsabiqə bitəndən sonra 1 il ərzində təhsilə xərclənməlidir. Fərhad Acıyev deyib ki, müsabiqənin qalibləri kadrların ehtiyat bankına daxil ediləcək. Həmin şəxslərin uzun müddət ehtiyatda qalacağına inanmıram. Çünki bu gün ölkədə aparılan ciddi kadr islahatlarını nəzər alsaq, yəqin ki, onlar qısa müddətdə müvafiq işlə təmin olunacaqlar. Hətta bəzi qurumlar var ki, nəinki qaliblər, finala çıxacaq namizədlərlə belə işləmək istədiklərini ifadə ediblər. O qeyd edib ki, müsabiqənin qaliblərindən sonra dövlət qulluğuna qəbul üçün imtahan tələbi olunmayacaq. Biz bu barədə Dövlət İmtahan Mərkəzinin Direktorlar Şurasının sədri Mələkə Abbaszadə ilə danışmışıq. Yəqin ki, bununla əlaqədar dövlət qulluğuna qəbul qaydalarında dəyişiklik də ediləcək. Bakı Ağır Cinayətlər Məhkəməsində Şabranda cin çıxarmaq adı ilə 25 yaşlı Murad Sultanovu döyərək öldürməkdə təqsirləndirilən dəstə üzvlərinin cinayət işi üzrə məhkəmə prosesi başa çatıb. Baku WS xəbər verir ki, hakim Əli Məmmədovun sədrliyi ilə keçirilən iclasda hökm oxunub. Hökmə əsasən Əfqan Tarverdiyev, Sahib Xəlilov, Vüsal İbrahimov, Cəmil Qayıbov və Aprel Xəlilovun hər birinə 9 il 6 ay, Füzuli Qərbova isə 10 il azadlıqdan məhrum etmə cəzası verilib. Qeyd edək ki, hadisə 2018-ci ilin noyabrın 10-da Şabran rayonunda baş verib. Şabran şəhərində kirayədə yaşadığı evdə Bakı şəhər sakini 25 yaşlı Murad Sultanovun üzərində zorakılıq əlamətləri olan meyit tapılıb. Polis və prokurorluq orqanları əməkdaşlarının keçirdikləri istintaq və əməliyyat axtarış tədbirləri nəticəsində hadisənin 6 nəfər tərəfindən törədildiyi müəyyən edilib. Araşdırmalarla onların Şabran şəhər sakinləri Hüsal İbrahimov, Əfqan Tanrıverdiyev, Cəmil Qayıbov, Sahib Xəlilov, Aprel Xəlilov və Füzuli Qərbov olduqları müəyyənləşdirilib. Şübhəli şəxslər qismində saxlanılaraq Şabran rayon polis şöbəsində gətirilən şəxslər ilkin təhqiqat zamanı törətdikləri cinayət əməllərini etiraf ediblər. Həmin şəxslərin evdə Murad Sultanovu güya xalq təbabətindən istifadə olunmaqla müxtəlif formada müalicə etdikləri bədənindən şər qüvvələri çıxarmaq adı ilə nar ağacının çubuqları ilə vuraraq ona ağır bədən xəsarətləri yetirdikləri, məhz bundan sonra sonuncunun kirayədə qaldığı mənzildə dünyasını dəyişdiyi məlum olub. Araşdırmalarla Murad Sultanovun Bakı şəhərində əvvəllər də eyni üsulla güya müalicə aldığı, lakin sonuncu belə seans zamanı sağlamlıq durumunun qəfil pisləşdiyi müəyyən edilib. Saxlanılan şəxslər polisə verdikləri ifadələrində Murad Sultanovu 2 seans müalicə etdiklərini, ikinci seansın 40 dəqiqə çəkdiyini bildiriblər. Onların sözlərinə görə Murad Sultanov 40 dəqiqə nar çubuğu ilə döyülməsi nəticəsində ağır bədən xəsarətləri alaraq ölüb. Eyni zamanda keçirilən tədbirlərlə Vüsal İbrahimovun yaşadığı evə baxış zamanı oradan bir ədəd qanunsuz olaraq saxladığı toz 8 markalı tüfəng aşkar edilərək götürülüb. Faktla bağlı Cinayət Məcəlləsinin 126.3 bir qrup şəxs, mütəşəkkil dəstə və ya cinayətkar birlik tərəfindən qəsdən sağlamlığa ağır zərər vurma, ehtiyatsızlıqdan zərər çəkmiş şəxsin ölümünə səbəb olduqda və 138.2.1-ci tətbiqi müəyyən olmuş qaydada qadağan edilmiş diaqnostika və müalicə üsullarını, dərman vasitələrini tətbiq etmə ehtiyatsızlıqdan şəxsin ölümünə və ya sağlamlığına ağır və ya ağır zərər vurulmasına səbəb olduqda maddələri ilə cinayət işi başlanılıb. Təqsirləndirilən şəxslər Cinayət Məcəlləsinin müvafiq maddələri ilə ittiham olunub. Tovuz rayonunun Dondar Quşçu kəndində öldürülən Nərmin Quliyeva cinayəti ilə bağlı yayılan səs yazısında adı hallanan Altay Ələkbərovun daha bir açıqlaması maraq doğurub. Baku WS xəbər verir ki, Space TV-nin əməkdaşları Altay Ələkbərovun yaşadığı evə baş çəkiblər. O bildirib ki, kimlərsə bilərəkdən onun adını cinayətdə hallandırıblar. Altay Ələkbərov vurgulayıb ki, ona və ailəsinə iftira atırlar. Hadisəyə səbəb kimi Altay Ələkbərov istintaqa verdiyi ifadəni göstərir. O bildirib ki, Nərminin meyitinin yandırıldığı an maşını ilə həmin ərazidən keçib. Həmin ərazi zibilliyi olduğundan qonşunun oradakı yanğını söndürdüyünü zənn edib və bu səbəbdən dayanmayıb.
Evə çatdıqdan yarım saat sonra isə hadisənin baş verdiyini eşidib. Dərhal hadisə baş verən əraziyə qayıdıb. Bu barədə polis əməkdaşlarına da məlumat verilib.